إن الحمد لله نحمده ونستعينه ونستغفره ونعوذ بالله من شرور أنفسنا ومن سيئات أعمالنا من يهده الله فلا مضل له ومن يضلل فلا هادي له أشهد أن لا إله إلا الله وحده لا شريك له وأشهد أن محمدا عبده ورسوله أما بعد بالأمة يعني حقيقةً dinimizde nasihat çoxdur ve hatta dinimizin hamısı nasihatdir. Dedi ki Allah Resulü sallallahu aleyhi ve sellem deyir ki dinu nasiha. Yani din nasihatdir. Deyirlər ki kimin üçün? Deyir ki Allah üçün, kitabı üçün, Resulü üçün ve müsəlmanların bahçeleri üçün ve bütün müsəlmanlar üçün. Ama her bir müsəlman ümumən elə bir mövqe tutmalıdır ki bu mövqe ona ölənə qədər yani bəhs eləsin. Yani ölənə qədər onu yani ayaqda qalmağına yardım eləsin. Bu şeylərdən də ən yani yani ən başlıcası, ən böyüyü yani insan öz nəfsini aşağı görməkdir. Yani insan gərək kim olur olsun öz nəfsini aşağı görsün. Yani özünü hörmətli görməsin, özünü uca görməsin. Özünü bacarıqlı görməsin. Necə ki, hədisdə gəlib ki, Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur ki, Kullu şeyin bi qədərilləhi həttəl əczu əl-keyis. Deyir, hər şey Allahın qədəri iləndir. Hətta insanın gözü açıq olmağı və yəni gözü açıqın əksi nə idi? Yəni, aciz olmağı. Əczu əl-keyis, acizlik və gözü açıq olmağı da Allah deməli, kim nə bacarırsa demə Allah onu məhv edir. Kim nə bilirsə, nə əldə edibsə, nə ruzi sahibidirsə, nə elmi varsa, nə bacarığı varsa eləyən Allahdır. İnsan bunu biləndə, dininin yarısına kömək eləmiş olur. Artıq dininin yarısı sanki onda təhqiq olub. Və belə insanlar çox vaxt azmırlar. Yəni, başqa yollara düşmür. Nəyə görə azmır? Çünki bu insan bütün işlərində Allahdan yardım istəyən və Allahın müvəffəqiyyətini ispat edən insanlardır. Yəni, çünki sahabələr, bax, necə olublar? Deyirlər ki, məhdədə ilə. Əgər Allah bizi hidayət etməsəydi, biz hidayət ola bilməzdik. Deyir ki, və lə sumnə, və lə salleynə, və lə təsaddaqnə. Deyir ki, nə namaz qıla bilərdik, nə sədəqə verə bilərdik, nə oruç tuta bilərdik. Deməli, bizi eləyən kim idi? Allah idi. Allah idi müvəffəq eləyən. Bu qapı, bunun əksi ucubdur. Ucub yəni, i'cəbul mər bi nəfsihi. Bu cəki hədisdə gəlib ki, İctənibu sələsu muhlikət. Üç həlak edən şeydən çəkinin. Yəni, onlardan biri də i'cəbul mər bi nəfsihi. Yəni, kişinin öz nəfsi ilə təəccüblənməsi ki, məndə bu var. Yəni, kişi özünü üstün görməsi, bacarıqlı görməsi. Yəni, bu olanda insandan yardım kəsilir. Yardım kəsilir. İstəyir din sahəsində olsun, istəyir dünya sahəsi olsun, nə istəyir olsun. Əgər ona yardım davam edərsə, zahirdə bu onun üçün istidrajdır. Yəni, birdən-birə bala gələcək, birdən-birə tutulacaq. Necə ki, Bəələm İbn-i Baura, yəni, Bəni İsrailin alimlərindən idi. Yəni, ona gəlirlər, Musa aleyhissalam risalətlə gələndə ona deyirlər ki, bəs belə bir insan çıxıb deyir ki, mən Peyğəmbərəm, ona qarşı dua elə, ona rəhinə dua elə, canımız ondan qutarsın. Bu görür ki, yəni, Bəni İsrailin axsaqqalları gəlib, yəni, tez niyyəti dünyaya dəyişir. Amma Allah Azəvə Cəllə ona nə demişdi? Demişdi, وَتُلُ عَلَيْهِمْ اَيَاتِنَا yəni, وَتُلُ عَلَيْهِمْ نَبَعَ الَّذِي اَحْتِيْنَهُ بِاَيَاتِنَا İki, ayətlərimizi verdiyimiz kəsin qissəsini onlara danışır. Yəni, alim idi o. Allah Tala deyir, ayətlərimizi vermişdik. Biri var, kimsə haqqında bilsin ki, bu alimdir. Alimlərin əksəriyyəti, onunla müstalah elmində də, hədis elmində də qaydadır ki, bir alimin alimliyi başqa alimlərin ona yəni, tədil eləməsi ilə, onun haqqında danışması ilə olur. Yoxsa ki, insanın ya halı məçhul olur, ya özü məçhul olur. Yəni, eləcə də təsəvvür edin ki, bu elə bir insanın ki, Allah tədil edir bunu. Yəni, necə Allah deyir ki, ayələrimizi ona vermişdik. Yəni, bu alim idi bu. Məsələn, elə bir adam idi, amma niyyətini dəyişir.
Ahirət niyyətindən dünya. Allah subhanahu ki, fənsə ləxə minhə. Yəni, o deyir, dərisini, cildini dəyişdi. Və görür ki, aha, yəni, onlar gəlib, əlində bunlardan istifadə edəcəm. Və Peyğəmbər, yəni, Musa aleyhissalama qarşı bəddua edir və zəlil olar, onlardan olur. Yəni, bax, özünü üstün görür ondan. Ona görə insan nə olur olsun, gərək özünü aşağı görsün. Hər bir şeydə. Yəni, bu, ümumən alimlərin mənhəciyidir. Şabi rahimullah deyir ki, bir dəfə Abdurrahman ibn Əsləmlə bir yerdə gedirdik. Yəni, ondan soruşdular ki, deyir, biz də ondan faydalanırdıq. Yəni, biz də ondan faydalanırdıq. Və deyir, mən ortada gedirdim, deyir, o yanında gedirdi, deyir, yəni bir tərəfində. Deyir, bir tərəfində də bir kişi gedirdi. Ona deyirlər ki, yəni, ən elmli kimi görürsən, deyir, yəni Şəbiyə işarə edir, deyir ki, bax, onu görürəm, deyir. Yəni, özünü görürəm. Halbuki, deyir, biz ondan faydalanırdıq.